Azərbaycan bankları antiterror əməliyyatları zamanı şəhid olmuş hərbiçilərin kredit borcunu silməyə qərar veriblər. Azərbaycan Banklar Assosiasiyasından verilən məlumata görə, bu çərçivədə şəhid hərbiçilərin banklarda olan bütün növ kredit öhdəlikləri, onlara hesablanmış faizlər və digər ödənişlər tam silinəcək. Yaralanmış hərbiçilərimizin banklara olan kredit öhdəliklərinə 19 sentyabr 2023-cü il tarixindən 31 dekabr 2023-cü il tarixinə olan dövr ərzində hesablanan faizlər və digər... Digər ödənmələr də bankların hesabına silinəcək.